Hoş gördük değerli dostlar. Bugün Karaköpeğli'nin değerli oğlu, değerli ziyalımız Ağabalı Mellim Xeyir Xabarov yarazılığından üç bətlik gözəl bir şiir paylaşıram. Ağabalı Mellim yazır ki, zirvələrdən yazma şair, zirvə həmən zirvə deyil, kirvə gözəl qohum idi, kirvə həmən kirvə deyil, saxtalaşıb hörmət xətir, bilinməyir qiymət qədir, çörəklərdən gedib ətir, urva həmən urva deyil. Dəyişibdir zaman gərdiş, yaman işlər yaman verdiş, varsa əgər seyid dərviş, torba həmən torba deyil, torba həmən torba deyil. Sağ olun dostlar.